Yasamal rayon polisi dairəsinin 26-cı polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat zamanı paytaxt ərazisində əsasən gözəllik salonlarına müştəri kimi daxil olaraq orada olan şəxslərin pul kisəsini oğurlayan Zərifə Əliyeva saxlanılıb. Həmin şəxs ifadəsində Yasamal rayonu ilə yanaşı Bakı şəhərinin Nərimanov rayonu və digər ərazilərində də gözəllik salonları və başqa obyektlərdən oğurluqlar etdiyini etiraf edib. Bakı şəhərinin müxtəlif ərazilərindən gözəllik salonlarına oğurluq etmişəm. Araşdırma zamanı Zərifə Əliyevanın Sabunçu rayonunda uğurluq etdiyi üçün barəsində cinayət işi başlanıldığı və axtarışda olduğu da müəyyən edilib. Faktlarla bağlı Zərifə Əliyeva barəsində 26-cı polis bölməsində araşdırmalar davam etdirilir. Bu şəxsin qanunsuz əməllərindən zərər çəkən digər vətəndaşlar varsa, Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzinə və ya sosial şəbəkələrdəki rəsmi səhifələrinə müraciət edə bilərlər.